Nəvə babanın evindən oğurluq etdi, o babasının evindən pul və qızıl zinət əşyaları apardı. Xətai rayon polis idarəsinin 35-ci polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki evlərin birindən 1500 manat və 15000 manat dəyərində qızıl zinət əşyaları oğurlamaqda şübhəli bilinən ev sahibinin nəvəsi Əmircanov saxlanılıb, faktla bağlı araşdırma aparılır.